Salam uşaqlar. Xoş gördük sizi. Mən Ümid. Sizi bu verilişdə gözləyirəm. Vay vay mənim balalarım da gəlib. Xoş gördük sizi. Hə, gəlmisiniz Ümid verilişinə. Xoş gəlmisiniz. Hər dəfə gəlin. Nənə sizi gözləyir. Salam uşaqlar. Salam uşaqlar. Mən Əminə sizi Ümid verilişində gözləyirəm. Bəh bəh. Əcəb qəşəng tapanca düzəltdim. Bilirəm nə mən qalib olacam. Qəhrəman Ümid hər şeyi bacarır. Nə qəşəngdir. Bilirəm mən yer tutacam. Dış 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 eləyəcəm bu tapanca ilə. Hamıdan Salam qabaqda Ümid, olacam. necəsən? Ha, salam Əminə bacı. Salam. Necəsən? Yaxşıyam. Salam əziz uşaqlar. Necəsiniz? Xoş gördük hər birinizi. Hə Ümid, Ha, nə edirsən? O nədir əlindəki? sənin əlindəki bəs nədir? Sən Mənim bacı. əlimdə. Hə. Mənim əlimdəki tapanca ilə sən də gör sənin əlindəki nədir? Sonra mən deyərəm. Mən Hə. gör nədir də sənə Göstər, hələ, göstərim. göstər, göstər. Bax, baxacam. bax, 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 bax. Bax mən toxumuşam, bax. Nə qəşəngdir, eləmi? O nədir elə? Bax, bu da var hələ. Bu yarımçıqdı, amma qurtarıram artıq. Bu da var belə. Özün düzəltmisən sən indi bunları? Hə, özüm toxumuşam da. Nə üçün onu toxumusan? Aa, məktəbdə müsabiqə vardı, ona görə toxuyuram. Baxın, Hə. uşaqlar, mən toxumuşam. Aa, bizdə də o var ya müsabiqə, bizdə də deyiblər. Mən də Aa. bu tapancanı düzəltmişəm. Aa, sizin məktəbdə də deyiblər. Mən deyirəm ki, mən qalib olacam. E. Bax, Ümid, Ümid buna bax. Mən çox əziyyət çəkmişəm buna Nasıl? görə Çünki özüm və düzəltmişəm. inşallah mən qalib olacağam. Hardan bilirsən, çox da sevinmə, çox da sevinmə. Hardan bilirsən sən qalib olacaqsan? Hardan Bir bilirsən? də ki, mən əl işimi çox sevirəm uşaqlar Mən də sevirəm də öz əl işini. və çox əziyyət çəkdim bunun üstündə və sonra ki, niyə də ki qalib olmayım? Niyə qalib olasan? Niyə, niyə? Niyə ki qalib olmayım? Mən çox əziyyət çəkmişəm bunun üstündə. Necə yəni əziyyət çəkmişsən? Mən də gedə Nə- əziyyət Ümid, çəkmişəm də. Ümid, nənə hara Özün tək gedir? hazırlamısan indi sən bunu. Hə, Mənə heç kömək eləməyib. təbii Aman ki, kömək eləməyib sənə. Ümid, Dedi özüm eləmişəm. təbii ki də özüm eləmişəm. Heç kim kömək eləməyib. Düzdür, yəni anamdan öyrənmişdim təbii ki də, amma xeyr, heç kim kömək eləməyib. Özüm tək başına eləmişəm. Mən inanmıram. Mən deyirəm ki, mən düzəltdim daha qəşəngdir. Bax, mən də düzəltmişəm tapanca, dış-dış eləyəcəm, dış-dış eləyəcəm. Nə Ola deyirsən sən- bilər, ola bilər səninki də, amma yenə də sən özünü qalib olmamaq üçün hazırlıqlı elə. Elə şey olar, Ola adam bilər. belə deyər. Yox, mən Ola bilər.